Well, similar. Yaxşı yadına da. Reyhanlar da göğətin üstə yox. Pomidorları da bura qur. Burada yuvarsın bu qabda. Sağ ol. Let's shoot.
Qaşıq tamat. İçində şabalpa şirin olmasın deyib turşu da vururuq içinə. Thank you.
Thank you.
Tutmağın bərkiləməsini ötərdi, o film. Həm isti yoxdur, həm bərkiliyi. Yarı, yarı. Oldu mu? Yuraq, sələm. Nə deyək ki, partiyə də olur. Qırxan qalınlar. Üç litrə bir qaşıq hesabında tuturuq. Suyun ölçücük sonra. Hər kiloya bir qaşıq nəzərdə tutub, duzun vururuq. Şişlərə qismət olsun, xeyrişlərə qismət olsun. Хорошо, очень большое.